Doğmayı vuruz etdik. Qarabağda müasir silahlar yox idi və buna səbəb olan günahkarlar cavab verməlidirlər. 43 gün ərzində davam edən döyüş əməliyyatlarında erməni tərəfi Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan, Hadrut bölgəsinin əsas hissəsi, Martuni və Əskəran bölgələrinin bir hissəsi və ən əsası Şuşa şəhəri üzərində nəzarəti itirib. Döyüşlər Xankəndidən 2-3 kilometr kənarda aparılırdı və döyüşlər davam etsəydi əgər bir neçə gün və ya həftələr ərzində daha çox itkilər verə bilərdik. Dağlıq Qarabağın statusunu dəqiqləşdirmədən ən azı 5 rayonun qaytarılmasını təklif etməli idim. Yoxsa müharibə başlayacaqdı. Niyə bunu müharibədən əvvəl demədim? Çünki danışıqların məntiqini dəyişdirməyə çalışırdım. Lakin mən bunu bacara bilmədim. Alınmadı. Çünki ərazilərin təslim edilməsi məsələsi danışıqlarda ən əsas tez olub. Bu vəziyyəti xalqa desəydim, təbii ki, qəbul olunmayacaqdı. Yox deyəcəkdilər. Sizin yerinizdə olsaydım, mən də belə cavab verərdim. Həqiqət budur ki, ordu həmişə hökumətin diqqət mərkəzində olub. Bəli, orduya istədiyimiz qədər vəsait ərə bilmədik. Təəssüf ki, beynəlxalq ictimaiyyət münaqişəni ərazi mübahisəsi kimi qəbul edir. İndi bütün qüvvələr Ermənistan və Qarabağın güclənməsinə yönəldilməlidir. Paşinyan, nə oldu bəs? Bu nə oldu Paşinyan deyəsən bir çox İllər ərzində dillərdə qalacaq. Nə oldu Paşinyan? Yol çəkirdin Cəbrayla. Rəqs eləyirdi. Nə oldu bə status? Cəhənnəmə getdi status. Göra getdi status. Görba gör oldu status. Yoxdur status. Və olmayacaq. Paşik. Nə oldu Paşik? Nə oldu? Paşik. Nə oldu Paşik? Dokun çatmadı Paşik.